Sumqayıt şəhərində dostların məclisi faciə ilə nəticələnib. Hadisə şəhərin 12-ci mikrorayonunda baş verib. Belə ki, dostu tərəfindən gətirilən spirtli içkini qəbul edən 2005-ci il təvəllüdlü Fərhadlı Turan Faiqoğlunun vəziyyəti qəflətən pisləşib. O, dərhal xəstəxanaya aparılıb. Həkimlərin səylərinə baxmayaraq 16 yaşlı gənci xilas etmək mümkün olmayıb. Fərhadlı Turan Faiqoğlunun nəşi müayinə üçün aidiyyatı üzrə təhvil verilib. Faktla bağlı araşdırma aparılır.